Zema, çetin de olsa sana bu sualı vereceğim. Bilmiyorum gedib odur da, ama eşitmişim bunu. Hardası demişsin ki, Allah'ım evlatlarımın canını al ama anamı alma. Bəli. Demişsin. Demişəm Allah məni sevdiyim varlıklar var. Onlardan onları alabilirsiniz. Al ama benim anamı alma. Çünkü ben anama çok bağlı olmuşam. Bəzən insanlar qınıyır. Sənətdə olduğuma görə, səhnədə olduğuma görə. Ama benim o qəlbimi heç kim görə bilməz və heç kim duya bilməz məni. Çünkü onu yaşayan insanlar bilər. Mən bugün de yine de deyirəm, her şeyden keçerdim. Ben bir tek anamın nefesini eşidim, sesini duyam, gözüne bakam, iyini hissediyorum. Yani mümkünsüz bir şeylerdi. Neyse istemiyorum bu hakkında çok danışalım. Tatat Hanım çok pis olurum ben. Sen o kim paylaşmıştı seni? Bilirsen benim anam o kadar benden gurur duyurdu. İstemiyorum ki benim anam bugün ruhu incisin benden ki sen bugün ayakta durmalısın sen. Xalqın sevimlisi sən xalq üçün gözəl nəğmələr ifa eləmək. Onu istəmirəm ki, onun ruhunu incitmiş olaram ben. Çünkü ama toyda səni çəkmişlər. Kim paylaşmışdı onu? Kim gəlmişdi? Valla bilmirəm kim paylaşmışdı. Yani bilərəkdən sanki olmuşdu. Təbii ki, bilərək bu mənə bir mənalı şəkildə xalqın gözündən səni salmaq məqsədi idi. Ki anası yeni rəhmətə bir neçə gün idi dünyasını dəyişmiş, səhv etmirəmsə. 7-si çıxmışdı, mən toy idarə elədim. Çünki o bir toyu idare ettiğim hanım yəqin ki bizi izleyecek. Geldi yaxınlaşdı mənə ki Zemfira hanım. Benim bir balam var. Mənim özüm de aile quranda, mənim anam da rahmete gidip ve ben atamın bugün de qəbrini tapa bilmirəm, meydini tapa bilmirəm. Benim bir tek arzum var ki siz mənim evladımın toyunu idare edəsiniz. Ve ben o toyu da neçə ay ondan önce götürmüştüm. Karagülüm o yadam seni. Ne güzel her güleyim yaradan seni. Ay balam yaradan seni. Of. Ben söz vermiştim ki bugün ağlamayacağım. Ümumiyyətlə efirde ağlamak istemiyorum. Yani ben həmişe gururlu olmuşam ve başım dik olup istəyirəm də minnətdə bir də mövzuya toxunmayaq çox xahiş.